Baxın, ey cəmaat, çox çox acınacaqlı bir vəziyyət. Burada məcburi köçkünlər yaşayır. İfunət isi evin içərisinə vurur. Kanalımıza Yeni İctimai Nəzarət Birliyinin Qubadlı rayon təşkilatının sədri Sultan Cəbrayılov müraciət edərək deyir ki, Sumqayıt şəhər 13 saylı baxçanın yanı və məcburi köçkünlərin məskunlaşdığı yerdə kanalizasiya suları qoxusundan evlərin pəncərəsini belə açmaq olmadığını deyir. Məsələ ilə bağlı baxça müdürəsinə məlumat versə də 10 gündən artıqdır ki, heç bir tədbirin görülmədiyini və ərazidə antisanitar vəziyyətin hökm sürdüyünü bildirir. Şikayətçi aidiyyatı qurumlara səslənərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Yeni İctimai Nəzarət Birliyinin Qubadlı rayon təşkilatının sədri Sultan Cəbrayılov. Baxın, ey cəmaat, bura Sumqayıt şəhəri 1-ci mikrorayon 13 saylı uşaq bağçasıdır. Burada məcburi köçkünlər yaşayır. Baxın, baxın, çox çox acınacaqlı bir vəziyyətdir. Baxın. Baxın. Şiyə bax. Bax, burada məcburi köçkünlər yaşayır. Pəncərəni açmaq mümkün deyil. İfunət isi evin içərisinə vurur. Baxın, baxın. Burada bura isə uşaqların yatdığı, durduğu yerdir. Baxın. Çox, çox, çox pis. Çox pis, bərbad biri gəlir. Baxın. 10 gündən çoxdur. Bax, bura bu vəziyyətdədir. Günü gündən də qaynayır. Virusun, pandemiyanın baş aldığı, getdiyi bu bir müddətdə buranın vəziyyətinə baxın, ey cəmaat. Baxın, ey cəmaat. Çox dəhşət qoxulu bir isi var. Baxca müdürəsinə deyirsən, baxca müdürəsi əlac qırmır. Yalandan deyir ki, zəng eləyib dəfələrlə demişik, əlac qıran yoxdur. Ey mənim Azərbaycanlı xalqım, bax, bir şey olan kimi də yalandan başçının adını çəkir. Deyir Zakir Fərəzov bilir. Zakir Fərəzov bilir.